İşğal dövründə çaylarımız da ekoloji, terrora məruz qalmışdır. Çaylarımız da işğal altındaydı və düşmən bizi çaylarımızdan da məhrum etmişdir. Çünki Tərtər çayının suyundan biz faktiki olaraq istifadə edə bilmirdik. Tərtər çayı isə Azərbaycanın ən aparıcı, yəni ən böyük çaylarından biridir və su qovuşan ermənilərin əlində olduğu üçün yayda suyu kəsirdilər. Yəni ekoloji terror törədilmişdi bizə qarşı. Qışda isə buraxırdılar ki, o da daşqınlara səbəb olurdu. İndi Qarabağda ermənilərin yaşadıkları yerdə qaz xətti nasaz vəziyyətə düşmüşdür və bir müddət qaz yox idi. Dünyaya hay-haray qaldırmışlar ki, Azərbaycan burada humanitar fəlakət törədir. Naxçıvan qazını onlar 15 il kəsib belə vəziyyətdə saxlamışlar. Naxçıvanda isə qış daha sərtdir. Oradasa minus 30 dərəcəyə çatır şaxta. Yaxşı, Naxçıvanlar 90-cı ildən 2005-ci ilə qədər qazsız yaşamışlar. Kim məhrum etmişdi onları? Ermənilər və Ermənistan rəhbərliyi, Ermənistan dövləti. Bir adam, bir təşkilat, bir ölkə bir səsini qaldırmışdı? Yox, biganə idilər. İndi bir həftə Xankəndidə qaz olmayanda da adam qalmayıb ki, bizə zəng eləməsin. Amerikadan tutmuş Avropaya qədər. Birincisi, Avropanın özündə elə ölkələr var ki, orada qaz yoxdur. Ümumiyyətcə yoxdur. Qazlaşma aparılmıyor. İndi mən ad çəkmək istəmirəm. Elə ölkələr var ki, qazlaşmanın səviyyəsi 3-5%-dir. Yəni, orada humanitar fəlakət hökm sürür. Bir həftə bunlar qazsız qalıblar. Bu, humanitar fəlakətdir. Və Naxçıvan 15 il qazsız qalandı. Niyə humanitar fəlakət deyildi? Bu, sualdır bu. Bu suala cavab var. Var ikili standartlar və ayrı seçkilik. Biz indi qazı bərpa eləmişik və bu ermənilər bunu qiymətləndirməlidirlər. Bu sadəcə olaraq xoş niyyət göstərmişik. İstəməsəydik, bərpa eləməzdi. Kim bir də söz deyə bilər? Biz borcluyduq onu bərpa eləməyə. Yox, bərpa elədik ki, ümid edirik ki, onlar da anlayacaq ki, onlar Azərbaycan vətəndaşlarıdır və Azərbaycan bayrağı altında onlar yaşamalıdırlar və yaşayacaqlar. Və nə qədər tez bunu başa düşsələr, o qədər onlar üçün yaxşı olacaq. Ona görə eləmişik, humanizm göstərmişik. Amma Naxçıvanı qazsız qoyan o hadisəni heç unutmamışıq. Biz 2005-ci ildə İranla razılaşma əsasında İrandan Naxçıvana qaz çəkildi və Astaradan, İran Astarasına biz qaz xətti çəkdik və swap əməliyyatları keçiririk. O vaxtdan bugünə qədər Naxçıvan belə təmin edilir. İrandan qaz alır. Amma bizim qazımız kəsilmişdir, bizim suyumuz kəsilmişdir. Avropa Şurası Parlament Asambleyasında bir neçə il bundan əvvəl xüsusi məruzə hazırlandı və qəbul edildi. Ermənistanın Azərbaycana qarşı bu ekoloji terrorla bağlı məruzə. Açıq-aşkar hər şey orada deyilmişdir.